Böyük Qayıdış proqramı uğurla icra edilir. Bir neçə şəhərdə artıq inşaat işləri geniş vüsət almışdır. İlk növbədə Şuşa, eyni zamanda Ağdam, Füzuli, Zəngilan, Laçın şəhərlərində geniş quruculuq işləri gedir. Xəstəxanalar, məktəblər, yaşayış binaları inşa edilir. Qarabağ və Şərqi Zəngəzurda təsdiqlənmiş baş planlara uyğun yeni şəhər və kəndlər qurulur. Zəngilanın Ağalı kəndinin sakinlərindən sonra doğma yurda qayıtmağa hazırlaşan Laçın sakinləridir. Bunun üçün şəhərdə geniş miqyaslı bərpa quruculuq işləri görülür. Keçmiş məcburi köçkünlərin doğma yurda geri dönüşünü təmin etmək üçün ilk növbədə təhlükəsizlik tədbirləri görülür. Ərazilərimiz minalardan təmizlənir. 20-ci ilin noyabrından bugünə qədər 68 min hektardan çox ərazi təmizlənərək son istifadəçilərə təhvil verilmişdir və bu təmizləmə əməliyyatları zamanı 82 mindən çox mina və partlamamış hərbi sursat aşkar olunaraq zərərsizləşdirilmişdir. Qarabağ və Şərqi Zəngəzurun bütün yol infrastrukturu yenidən qurulur. Zəngəzur dəhlizinin açılması ilə əlaqədar dəmir və avtomobil yolları çəkilir, nəhəng körpülər salınır. Zəngəzur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də. Biz güclü iradə qoymuşuq ortaya, bütün işlər plan üzrə gedir. Zəngəzur dəhlizinin mühüm tərkib hissəsi olan Azərbaycan və Türkiyə prezidentlərinin təməlini qoyduğu 123,6 kilometrlik Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənd avtomobil yolunun tikintisi üzrə işlərin 73%-i artıq icra olunub. Yol üzərində ümumiyyətlə 27 körpü var ki, bu körpülərdən də artıq 12-sində son tamamlama işləri yekunlaşıb, 12 körpüdə də işlər icra olunur. Həm yük, həm də sərnişin daşımaları həyata keçirəcək 9 stansiyadan ibarət yeni Horadiz-Ağbənd dəmir yolu xəttinin tikintisi üzrə birinci mərhələdə işlərin 90%-i başa çatıb. İkinci mərhələdə isə biz deməli, Sultanlı, Qumlaq, Həkəri və Mincivan stansiyaları üzərində 30 və 85-ci kilometrlərdə işlərdən danışırıq və üçüncü bu mərhələ üzrə isə işlər təxminən yəni 30-35%-ə qədər belə tamamlanmışdır. Cəbrayılda inşa edilən Azərbaycan-Türkiyə-Avropa ölkələrarası enerji layihəsi 330 kilovoltluq Cəbrayıl Qovşaq yarımstansiyası üzrə işlər yekunlaşmaq üzrədir. Cəbrayıl enerji qovşağından paralel olaraq Qubadlı yarımstansiyasına yeni 110